Xanım bizə bir həftə bundan qabaq müraciət edib, güclü ağrı ilə elə, güclü ağrı ilə müalicə eləmişdi və diş də belə dağılıb. Diş belə dağılıb, indi ikinci gəlişinə 20 il tablı dişidir, ikinci gəlişinə artıq kanalını doldurduq. Amma necə gəlmişdi siz bura? Çox ağrı ilə, bərk ağrı ilə gəlmişdi. Bərk ağrı ilə gəlmişdi. Bizi de izleyip gelmişsiniz deyirsiniz. Bəli, TikTok'dan izlemişim. Bütün sayfa. Deyirsiniz ki, bütün videolarımıza bakmışsınız. Bəli, bəli. Ona göre de sizi seçtim. Tam da məlumatlısınız. Bəli. Yo, seçme baxımından demir. Hə? Pasiyentlere yani bir kömüğüm dəymiş olur, elə bilirəm. Yani sizler deyirsiniz, mənə indi satır ki, sendim o izahatlardan pasiyentler artık çok özlərinə kəlumat, çok... Təlumatlandırır. Stomatoloji, intellekt çok götürürlər. Elə? Bəli. Aha, bak indi burada məsələn, mən bu dişi dedim ki, xanıma ki güdül lazımdır. Bak siz güdül nədir bilirsiniz, deyir artıq bilirəm də mən güdül nədir. Son ələfədə gələn pasiyentlərimiz hamısı güdülün olduğunu bilir. Buranı da göstər. İkinci gəlişdə artıq, rentgendə kanalı da tam doldurduq burada. Buranı da göstərsək ucunda kanal haçalanmış, iki kanaldır. Tam axıra qədər doldurduq. Və üzərinə də güdül filan işləyəcəyik, təhvil verəcəyik. Belə. Çox sağ olun. Sağ olun, siz sağ olun. İndi mənə deyin, bak qorxurdunuz, kesin dəfə daha çox qorxurdunuz. Bəli, elə? Çox qorxurdum, bəli. Bak indi bu dəfə azaldı mı fobiya biraz? Qətiyyən qorxu yoxdur, qətiyyən. Bak indi yox, həqiqətən, mənə görə həqiqətən, and olsun Allah'a, bir damcı qorxu yoxdur. Bu neçə vaxt, neçə müddətdə sırf qorxuya görə? Qorxuya görə mən dişimi düzəltdirməmişəm, bəli. Elə çürüdə də gedir. Amma indi siz ki düzəldəsiniz. Bəli, indi hamısını, bütün dişlərimi istəyirəm ki düzəldəsiniz. Burada incitdik sizi. Xeyr. Belə o ağrı oldu, gözlərimiz ağrılar oldu. Yox. Yaxşı, xeyirli olsun. Çok sağ olun, minnettarım, teşekkürler. Sağ olasınız. Biz sizin ağrısız işleyeceğiz. Eğer ağrı varsa hemşire demişim, bizim günahımızdır, həkimlerin günahıdır.